بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين الحمد لله رب العالمين والعاقبة للمتقين والصلاة والسلام على رسول الله الأمين وعلى آله الطاهر الناصيم وبقية الله في الأراضين روحي وأرواح العالمين لمقدم ترابه الفداء ولعنة الله على أعدائهم أعداء الله إلى لقاء الله أما بعد اللهم وفقنا لما تحب وترضى. Allahın lütfu inayeti Nəbiyyin Əhkamın 39-cu dərsində bəhsimiz heyz görən qadınların qismləri və onların hərəsinin özünün hökmü var. Heyz görən qadınlar şəri hökmlərdə 6 növə bölünür. 6 cürdürlər. Bunların 4-ünün bir hökmü var, ikisinin ayrı bir hökmü var. Onlardan birincisi nədir? Onlar ki, həddi buluğa çatandan sonra ilk dəfə heyz görüblər, heyz olublar, heyz qanı görüblər. Bunların adı deyərlər mübtədiyyə. Yəni, təzə bu qanı görüblər. Bunların da bir hökmü var. İkincisi, o kəslərdir ki, bu vaxtı üçün heyz olurlar, mübtədiyyə deyirlər. Amma indiyəcən adət vaxtları, ədədləri münəzzəmdir. Ayın bir dəfə əvvəli olur, bir dəfə ortasına düşür, bir dəfə axırına düşür, bir dəfə 3 gün olurlar, bir dəfə 5 gün olurlar. Yəni, münəzzəm adət vaxtları yoxdur. Nə vaxt cəhətindən ayın əvvəlidir, ortasıdır, axırıdır, nə də ədəd cəhətindən. Yəni, məsələn, 5 gün olur, 3 gün olur, 6 gün olur, heç biri yox mu bilinmir. Bunlara deyərlər müstəribə. Bu ikinci dəstə. Üçüncü dəstəsi bundan ibarətdir ki, ədədləri məlumdur. Bilir, məsələn, 3 gün olur. Həmişə, ha vaxt olursa olsun, bu 3 gün olur. Ya 5 gün olur, ya 10 gün olur, fərqi yoxdur. Demiş ki, azı 3 gün olmalıdır, ardıcıl, çoxu 10 gün. Ya da bunların arasındakı günlərdən biri. İndi bu ədəd məlumdur. Ha vaxt olursa olsun, bu həmişə məsələn 3 gün olur, 5 gün olur, əlqərəz. Amma başlanğıc vaxtı bunda məlum deyil. Başlanğıc vaxtı məlum deyil. Bilmir, ayın əvvəl, bir dəfə ayın əvvəli olur, bir dəfə o bir ayda ortası olur. Ondan sonra bir də yerindəki ya əvvəl olur, ya bir də axırı olur. Yəni, münəzzəm vaxt çərçivəsində də bu 3 dənə və ikinci adəti münəzzəm olur, amma indi unudub. Adət günləri münəzzəm olur, adətin də unudub. Yəni, əvvəl vaxtı da var idi, onu da dəqiq bilirdi, ədədləri də. İndi, məsələn, bir şey olub, yadından çıxır. Mümkün, bu şeylər çox zaman təzə başlayanlarda olur. Yəni, əslən, olurdu, insandır, ümumən sonraki yaşlarında dəxətdir, yadından çıxardır. Bilmirdi, məsələn, təxminən ayın hansı gün olacaq. İndi, buna da deyirlər nasiyə. Yəni, həm mübtədiyyə, həm müstəribə, həm ədədiyyə, həm nasiyə. Bu 4 dənənin bir dənə hökmü var. Bu hökmdə budur ki, elə ki, bundan ibtidadan o qanı ki, gördülər ki, bunlardan qan gəlir, o ki, keçən dəfə dərsin axırında heyz qanının nişanələrin dedik, o nişanələr olsa və yəqini də olsa bu 3 gün ardıcıl davam eləməklə, onda burada heyzin əhkamını eləyəcək. Heyzi ki, indi bundan sonra biz hökmlərini oxuyacaq, onları icra edəcək. Əgər əlamətlər olmasa, əgər
Yəqini də yoxdur 3 günün davamlı olacaq ya yox. Yəqini olmasa bu halda 3 günün ardıcıl olmasına və əlamətlər də yoxdur, o ki, deyilən əlamətlər də yoxdursa, onda bu qadın həm heyzin əhkamını riayət edəcək, həm qeyri-heyzin əhkamına. Bu necə olur? Məsələn, namazını qılacaq, orucunu tutacaq, amma məsələn, məscidə daxil olmayacaq. Məsələn, əlini Qur'an-ı Kərimin yazısına vurmayacaq, Allahın yazısına vurmayacaq, hərəmlərə, məsumların hərəmlərinə daxil olmayacaq. Yəni, nə əlamətlər var bunda? Qan indi bilmir, bu istihaza qanıdır, çünki keçəcək o bəhslərdə ki, istihazələ. Bilmir, bu istihazadır ya heyzdir. Bu 4 dənə qism qadınlar mübtədiyyə, müstəribə, ədədiyyə və nasiyə əhkamı bu oldu ki, bunlar, yəni bir dəfə təzə başlayıb, vaxtın, bilmir əsən bu heyzdir ya yox. İkincisi, bunlar, yəni ibtidai, hətta buluğadan sonra ilk dəfə görülən. İkincisi budur ki, nə ay məlumdur, nə ədədləri. Üçüncüsü, ədədi də məlum olub əvvəl, ayı da məlum olub, amma indi bu unudub. Dördüncü qism bundan ibarətdir, ədədi məlumdur, amma başlamaq vaxtı buna məlumdur. Bu 4 dənə də ya bir əlamətləri bunda görsənsə, ancaq heyzin əhkamını icra edəcək. Və ikinci şərt budur, yəqini olsun 3 gün ardıcıl bunun gəlməsinə. İndi nə heyzin əlaməti var, nə 3 gün ardıcılığa yəqini var. Bu neyəcək dedik? Həm heyzin əhkamını riayət edəcək, həm qeyri-heyzin əhkamına. Dedik, o da bu cürdür ki, namaz vaxtında namazını qılacaq, Ramazan ayısı orucunu tutacaq, amma Ramazan ayında qəza orucu tutanmaz bu halda. Bu halda qəza namazı qıla bilməz. Fəqət vacibi namazları. Sonra məscidə girə bilməz. Əlini Allah yazısına vura bilməz. Məsumların adlarına vura bilməz. Əlini Qur'anı vura bilməz. Hərəmlərə gedə bilməz. Qalır 2 dənə. O 2 dənənin də əhkamı nədir? Biri budur ki, ədədləri məlumdur, amma vaxtı məlumdur. Məsələn, bilir ki, hər ayın, məsələn, 10-i bunda heyz qanı gəlir. Hər ayın. Bir dəfə, məsələn, bu 3 gün çəkir, bir dəfə 10 gün çəkir, bir dəfə 7 gün çəkir. Ədədləri müxtəlifdir. Amma əvvəl başlanma vaxtı burada məlumdur ki, həmişə ayın 10-i, ayın 13-i məlum. Bu bir, buna deyərlər vaxtiyyə. İkinci qism budur ki, həm ədədləri məlumdur, həm vaxtı məlumdur. Ən rahatı budur. Həm bilir, ha vaxt başlayır, həm də ədədləri məlumdur. Mən 3 gün oluram, həmişə 3 gündür. Məsələn, ya deyir ki, mən məsələn 10 gün oluram, ya deyir məsələn mən 7 gün oluram, 6 gün oluram. Bu ki, bu ədədi də məlum, başlamaq vaxtı da məlum, buna deyirlər vaxtiyyə və ədədiyyə. Ədədi məlum olmasa, başlanğıc vaxtı məlum olsa, buna deyirlər vaxtiyyə. Bu 2 halda elə ilk anda gördüyü qandan artıq heyzin əhkamı bunda keçərli olur. 6 dənə dedi ki, növü var idi. Mübtədiyyə, müstəribə, ədədiyyə, vaxtiyyə, nasiyə, ədədiyyə və vaxtiyyə. Və 6 dənənin, 4 dənənin bir hökmü var idi. 2 dənənin də bir hökmü var idi. İndi bir qadın ki, heyz qanı gördü, haiz oldu, ona neçə dənə şey icra eləmək, əməli icra eləmək haramdır. Onlardan biri budur ki, namaz qılmaq ona haram olur. Oruç tutmaq haram olur. Kəbənin vacibi təvafı, ya müstəfərdir, Kəbənin təvafı haram olur.
Bu bir. Amma məsələn yazırlar, indi məsələn gələcəkdə də işarə bəlkə budur, o da bundan ibarətdir. Bu cür qadınlara müstəhəbdir, əzan vaxtlarında gəlsinlər, namazlarını açsınlar, namaz qıldıqları yerə gəlsinlər, orada zikr eləsinlər. Təxminən nə qədər məsələn, namazını 4 dəqiqə qılırdı, 5 dəqiqə qılırdı, 2 dəqiqə qılırdı, o zaman ərəfəsində zikr eləsinlər Allah. Bu müstəhəbdir. Amma nə namaz qıla bilərlər, qılsa da batildir. Sonra oruç da tuta bilməzlər, tutsalar da batildir. Və ikinci əməl budur ki, o ki, cünub şəxsə, nələr ki, haram idi cənabətli şəxsə, haiz qadınla da o şeylər haramdır. Əlini Allahın adına vurmaq, məsumların adına vurmaq, məscidlərə girmək və hərəmlərin, məsumların hərəmlərinə girmək. Üçüncü haram olan məsələ cinsi əlaqədir. Hər bir halda bu haramdır. Dördüncü məsələ ki, heyzin əhkamında budur ki, o namazlar ki, heyz vaxtı ki, bundan düşür və vacib olunur, qılmamalıdır, onların qəzası yoxdur buna. Namazın qəzası yoxdur. Yəni, əgər o qanından qutardısa, pak oldursa, getdi, qusl aldısa, da o qılmadığı namazlar qəza eləməyəcək. Amma o ki, oruç tərkib tutmayır, onun sonradan qəzasını tutacaq. Bəzi vaxtlar çox zaman sual olur. Məsələn, dərmanlarla və yaxud məsələn, bəzi tibbi üslublarla İnsanlar, məsələn, heyzin vaxtını gecikdirirlər, dala atırlar. Bu şeylər şəri cəhətdən düzdür, ya yox? Cavab budur ki, əgər bunlara bədənlərinə, canlarına zərəri olmasa, bu şeylərdən istifadə edib heyz qanını dala atmağın heç bir problemi şəri cəhətdən yoxdur. Fəqət şərti budur, zərər olmasın. Elə biləm, bu qədər kifayət edər. Elhamdülillahi Rabbil alemin. Sallallahu ala seyyidina Muhammedin və əhl-i beytihi tahirin.